Salam Səyyar müəllim. Bugünkü sərginin, Xətai Sənət Mərkəzindəki sərginin iştirakçısı. İşlərimiz hansılardır? İşlərim xarı bölgü. Yaxşı. Çəkinməyin, əlimizdən göstərin. Əlisi xarı bölgü yasak. Xarı bölgülərin rəqsidir. Xarı bölgülər çəkməklikdə, çöhür düzündə rəqsidir. Bu işlər üzərində çoxdan işləyirsiniz? Bəli, bu işlər üzərində mən çoxdan işləyirəm. Mən özüm Şuşalıyam. Şuşada da xarı bülbül həmişə yazın baharında xarı bülbül açar. Xarı bülbül Şuşanın ən ucqar yerlərində yamaçlarda bitər. Ağrılı yerimizdir, söz yox. Bəli, ağrılı yerimiz. Hal-hazırda Şuşa işğaldadır, bilirsiniz. Xarı bülbüllər də orada işğaldadır. Qarı bülbül ümumiyyətcə, qarı bülbülü sevişəndə onları arı xar eləyir. Arı gəlir küsur və onlar sevişən zaman gəlir onun sinəsinin üzərində və bülbülləri xar eləyir. Xar eləyir, ona baxmayaraq yenə də bülbüllər öz sevgisini davam elətdirir. Bu xarı bülbülün balasıdır, xarı bülbülün balasıdır. Qarı bülbülün bu horuzdur, bu fərədir, bu da isə demək yamaçdır, dağların döşüdür, dağların döşüdür. Burada isə qarı bülbüllər yenidə səmadadır, ancaq səhnədir. Quşlar qarı bülbülləri demək tamaşa eləyəcəksin, tamaşa eləyəcəksin. Hər üçlərdə başqa quşlar qarı bülbüllərinin rəqsinə tamaşa eləyir və burada elə bir səhnə əsərdir. Səhnə əsərini yenə də dağın döşündə, çöpək üzündə, səhnə əsəri orqanlarının rəqsi. Səyyar müəllim, bizim jurnal tanış olaq jurnalardanır. Bəli. Özünüz haqqında bir balaca söhbət eləsəz yaxşı olar. Səyyar Əliyev 1949-cu ildə Ağcabədi rayonunun Bacabədi kəndində anadan olmuşam. Uşaqlığım həmi Ağcabəddə keçib, həmi də Şuşada. Əsasən mənim uşaqlığım Şuşa şəhərində keçib. Şuşada orta məktəbi oxumuşam, Ağcabəddə də oxumuşam. Amma Şuşada da oxumuşam, Şuşada daha çox oxumuşam. Üniversitet bitirdikdən sonra mən Şuşaya getdim işləməyə. Və Şuşada işlədim 92-92-ci ildə müharibədə Şuşa işğalı olanda orada 92-ci ildə çıxmışam. Amma ona baxmayaraq, mənim əsərlərim var, Qarabağla bağlı, Şuşa ilə, Qocalı ilə bağlı mənim əsərlərim var. Heç vaxt Şuşa unudulmur, Qarabağ unudulmur, Qocalı unudulmur. Bunlar haqqında hər il mən sərgilər keçirdim. Hər il sərgilərim var, həm Şuşa haqqında, həm Qocalı haqqında. Demək olar ki, əsərlərim tarixi yaddaşdır. Yaddaşda olan o hadisələri mən öz əsərimdə daxilimdən gələn hissəyəcəmla o əsərləri mən eləmişəm, qeyd eləmişəm və çəkmişəm. Bu zalda 2011-ci ildə Azərbaycan rəssamlarının 25 rəssamın əsərləri, 150 dənə əsərdən ibarət sərgi keçirildi. Burada mənim də iki əsərimi, Arif Hüseynov, mənim əsərimi qatdı bu sərgiyə. Bu sərgidə mənim əsərim Sarı Qayanın Kədəri əsəri adlanır. Sarı Qayanın Kədəri əsəri işğal olmuş kəndlərin, şəhərlərin insanları, hansı ki evləri, işləri dağılmış, yaralı qadınlar, uşaqlı analar, kişilər, hansı ki bir Sarı Qayanın qarşısında cəmləşmişdilər. O halda mən onu çəkmişəm və birbaşa işləmişdir. Kompozisiya qurumadan birbaşa yaranmış əsərdir və o əsər də burada 2011-ci ildə çox böyük adamları görüldü, çox bəyənildi və Requiem adlandırıldı. Həmin əsər indi də önündədir və əsər müxtəlif sərgilərdə olur və həmin sərgilərdə yenə də o çox böyük şöhrətə malik olur, çox fərqli performanlar alıb, çox təriflənir, çox da demək olar ki, əsər qeyri-adi bir əsərdir. Şəhər müəllim, əsərlərinizi satın alırlarmı? Daha doğrusu Qarabağla bağlı əsərlərini mən satmamışam. Başqa əsərlər? Başqa əsərlərdən bəli satmışam. Başqa əsərlərdən satmışam. Mənzərə əsərləri satmışam. Xatırlıq əsərləri satmışam.
hansı obyektlərdə, hansı muzeylərdə işlərimiz var? Muzeylərdə mənim muzey mərkəzində dəfələrlə mənim sərgim olub. Şuşanın işğalının 20 illiyi ilə bağlı möhtərəm prezidentimiz cənab İlham Əliyev qərar vermişdi 2012-ci ildə. Orada böyük sərgi olub. Və orada mənim Qarabağın Şuşa ilə bağlı əsərlərim sərgiləndi və çox böyük yüksək qiymət aldı və çox böyük tərifə layiq oldu. Orada ministr Əbbas Qarayev, Şuşa İcra Hakimiyyətinin başçısı Əbiyo, Səhər müəllim, başqa sualım var idi. Deputatlar, hamısı Bayram Səfərov iştirak elədi orada. Orada Sevda xanım iştirak elədi. Müsləməd Əliyev Zizamın istəyir. O mənə məsələdən çox yüksək qiymət verdi Sevda xanım. Əlfəz Qarayev yüksək qiymət verdi. Bütün demək iştirakçılar hamısı mənə məsələdən yüksək qiymət verdi və bəyəndilər. Mən onları, necə deyim ki, vətənini sevən bir insan kimi əsərləri çəkmişdim. Əsərlər mənim üçün çox əziz, çox doğma. Elə bilirdim ki, mən vətən hamısı, vətənin torpağı, vətənin o gözəl yerləri, vətənin ağrısı, acısı mənim otaqlarımda əks olunmuşdur. Səhər müəllim, dediyim kimi jurnal adlanır Tanış Olaq jurnalı. Bəli. Gəlin biraz genişləndirək bu mövzunu. Özünüz haqqında danışdınız. Qısa məlumat, ailəviz, uşaqlarınız, nəvələriniz? Bəli, iki evladım var, üç nəvəm var. Allah sevgiləri də saxlasın. Nəvələrimlə fəxr edirəm. Arzum odur ki, torpaqlarımız işğaldan azad olsun. Arz edirəm ki, möhtərəm cənab prezident İlham müəllim həmişə Qarabağla bağlı, həm Azərbaycanda, həm dünyanın hər yerində görüşlər keçirir və Azərbaycan torpağının tüm hamısının birləşməsi uğrunda mübarizə aparır. Qarabağ torpaqlarının işğaldan azad olması üçün çox çalışır, həddən artıq İlham müəllim çalışır. Eyni zamanda birinci vitse-prezident Mehriban xanım Əliyeva da Qarabağ haqqında çox işlər görüb, Qarabağ həqiqətlərini, Qarabağ faciəsini, Xocalı faciəsini bütün dünya çatdırıb. Onun da böyük zəhmətləri var, Mehriban xanımın çox böyük zəhmətləri var. Məcburi köşkünlər və köşkünlərə bu yaxınlarda o evlər verdi, evlər payladı, qayğısına qalır. Məşğul köşkünlərin və şəhid ailələrin hamısının qayğısına qalır. Eyni zamanda Heydər Əliyev mərkəzinin vitse-prezidenti Leyla xanım da Qarabağ həqiqətlərini, Xocalı faciəsini bütün dünyaya çatdırır. O da öz üzərinə düşən ölkəyi görür və ki, geniş şəkildə demək olar ki, bütün ailə Azərbaycan xalqının rifahı naminə, gələcəyi naminə həməşə əllərindən gələn əsirgəmirlər. Geniş şəkildə tədbirlər keçirdilər, geniş şəkildə Azərbaycanı dünyaya tanıdırlar. Mehriban xanım Qarabağın musiqisini, xalçasını, ipəyini bütün dünya, Avropa, İtaliya, Fransa, Almanya hər yerdə demək olar ki, Qarabağın inciləri, Qarabağın o əşyaları, xalçaları təbliğ olunur. Bütün dünya Qarabağ mədəniyyətinin geniş sürətdə inkişafını, geniş sürətdə təbliğini görür və artıq Azərbaycan Qarabağ dünyada böyük bir dövlətlər sırasında gedir. Baxmayaraq dövlətimiz balacaq, o balacaqdır. Ancaq çox böyük fəxrlə deyə bilərik ki, bizim sənətimiz, sənətkarlarımız, keçmişimiz, keçmişdən gələn bizim mədəniyyətimiz, maddi mədəniyyət əşyalarımız dünyada məşhurdur. Bizim bütün dünyada Azərbaycanın xalçaları bizeylərdə öz əksini tapır. İpək yaylıqlar öz əksini tapır, ipək masalar öz əksini tapır. Demək olar ki, hələ keçmişdə Azərbaycandan bütün dünya Avropaya ipək parçalar ixrac olunurdu. Eyni zamanda xalçalarımız ixrac olunurdu bütün dünya. Demək olar ki, Azərbaycan sünkar bir dövlətdir, gözəl bir məkanda biz yaşayırıq. Öz dövlətimizlə, öz vətənimizlə fərq edilməliyik və vətənimizi sevməliyik, torpaqlarımızı sevməliyik və günahın olsun ki,
torpaqlarımız işğaldan azad olsun. Yenə deyirəm, möhtərəm cənab prezident İlham müəllimin sayəsində birinci vitse-prezident Mehriban xanım Əliyevanın vasitəsilə bu torpaqlarımız işğaldan azad olacaq və hər bir qaşqın məcburi köşkü öz doğma yurdubasına gedəcəkdir. Bu da bizim olacaqdır qələbə bayramı, qələbə ili, həmən ili biz gözləyirik və o il də çox uzaqlarda deyil. Hamımızın da bu işdə köməyimiz lazımdır. Hərə bir sahəsində bu dövlətimizə, prezidentimizə, Mehriban xanıma dəstək olmalıdır. Bax, bizim borcumuzdur və biz də bunu görəcəyik. Səyyar müəllim, o bayaq uşaqlarınızı nə bilərdir soruşanda mənə maraqlanır ki, olan arasında rəssamlığa həvəs göstərən var, yoxsa yox? Mənim balaca nəvəm adı Sürqradır, anamın adını qoymuşum. O demək olar ki, mən evə gələn kimi deyir, baba başlayaq çəkək. Baba gəl çəkək, baba kraskanı gətir, baba qırmızı kraska ilə işləyək, baba ağ kraska ilə işləyək, yaşlı kraska ilə işləyək. Mən kraskanı verirəm, götürüb götürəm, qalitliyə. Demək olar ki, kisə əlimdən alır, başlayır özü çəkdir. Və deyir, baba, mən çəkim, sən də bax. Dedim, baxıram, baba, sən mən də bax. Deməli, yavaş-yavaş babasını sıxışdırır. Babasını yavaş-yavaş sıxışdırır. Sən gör nə tərs çəkdir, qəşək çəkdir. Əqiqətdə də uşaq çox istedadlı uşaqdır. Nəvəm, demək olar ki, mənə elə gəlir ki, məni davamçım olacaqdır. Mən ona diqqət yetirirəm və ona kraska dalıram, qadamdaş dalıram, akvarin dalıram, hələ ki uşaqdır. Hətlə yenə deyirəm ona, kətan dalıram, kətan üzərində də işləyir. Həmi alivolda işləyir qarındaşla, həm də kətan üzərində işləyir. Yəni gələcəyi var? Bəli, bəli, gələcəyi var. Allah qoysa gələcəyi var, gələcəkdə çox böyük məsələm var. Çox sağ olun Səyyar müəllim. Siz də çox sağ olun. Sizə uğur. Sağ olun. Sizin muhtaram. Ailə üzə, uşaqlara, nəvələrə uğurlar. Sağ olun. Sağ olun, muhtaram. Çox sağ olun. Sağ olun. Əziyyət çəkdiniz, əziyyət çəkdiniz. Səyyar müəllim, hansı universitetdə işləyirsiniz? Azərbaycan Dövlət Pedagoji Universitetində. Azərbaycan Dövlət Pedagoji Universitetində təsviri incəsənət kafedrasında müəllim işləyirəm. Və bu sərgidə mənim tələbələrimdə iştirak edir. Mən tələbələri tez-tez sərgilərə dəvət edirəm və onları müzeylərə aparıram. Qrupaları, hətta öz qrupalarımı həmişə təbliğ edirəm ki, onlarla sərgiyə gedək və sərgidə Azərbaycan rəssamlarının, keçmiş Azərbaycan rəssamlarının işləri ilə tanış olsunlar. Çox zamanlar onları müasir incəsənət müzeyinə aparmışam, onları incəsənət müzeyinə aparmışam. Sərgilərə aparırlar, sərgilərdə iştirak edirlər. Demək olar ki, uşaqlar indi inkişaf edir. Təsviri incəsənət dərsləri demək olar ki, bütün orta məktəbi 9-1 sınıfdan 9-cu sınıfə qədər keçirdi. Orada uşaqlar demək olar ki, bütün incəsənətin çox sahələrini bilirlər və institutun birinci kursuna daxil olanda artıq onlara demək olar ki, təsviri incəsənət haqqında məlumatlar deyilir, örgənirlər, bilirlər və çəkirlər. Hətta orta məktəb uşaqlarında hal-hazırda burada var, sərgilərdə iştirak edirlər. Mən pedagoji praktik keçirəm orta məktəbdə. Pedagoji praktik keçən zaman orada mən tələbələrimlə özümün əsərlərin, tələbələrin şəkilləri və şagirdlərlə bir yerdə sərgi keçirdik. Son vaxtlar 151 nömrəli məktəbdə. Bu il keçən il mən sərgilər keçirdim və orada həm şagirdlər, həm tələbələr bircə iştirak elədik, müsahibə oldu, birinci, ikinci yerlər. Həm bizim universitet tələbələrindən, həm şagirdlər tərəfindən birinci, ikinci, üçüncü yerə keçən uşaqları biz nəqaratda təltif etdik və o da çox böyük təsir edən uşaqları o rəssamlıqda inkişaf eləməyinə, əsərləri, yeni əsərlər çəkməyinə, marağı artırır onlara. Həqiqətdə də uşaqlar incəsənəti sevirlər. Azərbaycanın gözəl güşələri var, Azərbaycanın qədim abidələri var, şəhərimizdə Qız Qalası, Şirvanşahlar Sarayı, Ateşgah, İçəri şəhərin gözəl güşələri. Şəhər çox böyüdür. Və
Bəli, nə qədər istəsən əsərlər də çəkmək mümkün. Azərbaycanın hər daşı, hər qayası, məsələn, Şuşanı yenə qayıdıram ki, Şuşanın hər daşı, hər qayası bir əsərdir. Orada çıxır düzündə yüzlərlə əsər çəkmək var. İsa bulağında, Dursuda, Xan Qızı bulağında yüzlərlə əsərlər çəkmək var. Hansı ki, biz onu səbirsizliyi gözləyirik. Bir gün olsun ki, tələbələrimizlə bir yerdə Şuşada gedək. Şuşanın Hamınızı salamlayıram. Mən uşaqlarla bir yerdə sərgidə olmaqdan fəxr edirəm. Bunlar hamısı sizin balalarınız və mənim sizdə dərs dediyim uşaqlarda burada var və iştirak edirlər əsərlərin ki, onları da hamısını fəxr edirəm. Bu təşkilində Gel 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 g